Azərbaycanda yerləşən köhnə məscidlər arasında Göyçaydakı Əbülfəzlil Abbas məscidi xüsusi bir yer tutur. Məscid şəhərin mərkəzində 1902-ci ildə tikilmişdi. Əvvəllər məscidin yerində köhnə palçıqdan tikilmiş bir məscid var imiş. Lakin 1896-cı ildə bu məscid dağılmışdı və yerində yeni məscid tikilmişdi. Bu yeni məscidin layihəsini mülki mühəndis Zivər bəy Əhmədbəyov vermişdi. Deyilənə görə məscidin layihəsini o İraqın Nəcəf şəhərindən gətirmişdi. Burada fasadda olan pəncərələr Bakının köhnə dəmir yol vağzalının pəncərələrinə bənziyir. Və ümumiyyətlə, bu binalar eyni üslubda tikilmişdi. Sovet hakimiyyəti dövründə, yəni 1921-ci ildə məscid ambara çevrilmişdi. Sonralar 1944-cü ildə məscid yenidən məscid kimi fəaliyyətə başlamışdı. Çox maraqlı binadır və buradakı rəngli kərpiçlər binaya xüsusi bir gözəllik verir.